vaxtınız xeyir olsun, hörmətli futbol izləyiciləri. Qaldığımız yerdən davam edirik. Futbol həyəcanı, Uşaq Liqasının həyəcanı Gol TV-də davam edir. Şahan Olimpiya İdman kompleksindən maraqlı, hətta mən deyərdim ki, turun mərkəzi oyununu sizlərə təqdim edirik. U16 Liqası Zirə Sumqayıtı qəbul edir. Qeyd edib ki, hər iki komanda keçirdiyi bütün görüşlərə qələbə ilə başa vurublar. Bu haqda sizə daha sonra məlumat verəcəm. Gəlin, əvvəlcə oyunu idarə edən hakimləri sizə təqdim edin. Baş hakim Mahmud Bağırzadə, onun köməkçiləri Sadiq Əliyev və Əhməd Soydur. Onlara da hər iki komandaya bu görüşdə uğurlar arzu edirik. Hakimlər və kapitanlar topu və qapını birinci kim götürəcək onları təyin edirlər. Biz isə komandanın start heyəti ilə tanış olaq. Əvvəlcə həmişə olduğu kimi ənənəyə sadiq qalaraq qonaq komanda Sumqayıtdan başlayaq. Qapıda 1 İlkin Qocayev, 13 Emil Həsənov komandanın kapitanıdır. 2 Nurlan Əmirxanlı, 4 Fəqan Poladov, 5 Uğur Qədimalıyev, 8 Nurlan Zeynallı. Qarşılaşma başladı. 9 Pünhan Qasımzadə, 10 Əli Əhmədov, 11 Murad Cabbarov, 15 Vəli Abbasov, 19 İlkin Həzizadə. Baş məşqçi Azər Mehdiyev. İndi isə Zirə heyəti. Qapıda 1 Xəqan Şükürov, 4 Kapitan Fərid Cabbarlı, 5 Murad Qurbanov, 8 Murad Piriyev, 9 Əhliman Süleymanzadə, 10 Hüseyin Vəlizadə, 15 Rail Bəşirov, 16 Ayman Qəhrəmanov, 17 Əbdülhəsən Məmmədov, 22 Rıza Məhərrəmli. Baş məşqçi Seymur Şəbiyev. Top altdan meydana tərk edir. Ehtiyat oyuncular skamyasında sizin diqqətinizə çatdırıram. İlk olaraq Zirədən 2 Sərxan Məmmədbəyli, 3 Bahadır Quliyev, 7 Fuad Həziyev, 8 daha doğrusu 11 Emil Usubov, 12 Murad Muradov, 14 İmran Süleymanzadə, 18 Sadiq Əzizli, üzr istəyirəm, 19 Maksim Manilov, 20 Ziya Baxşiyev, 21 Elfaq Ağayev. Sumqayıtdə isə belədir: 3 Süleyman Vəliyev, 6 Hüseyn Kərimov, 7 Səfər Əliyev, 12 Ranar Əliyev, 14 Mehdi Hüseyin, 17 Murad Dərvişov, 18 Əli Bədəlzadə, 20 Tunar Kərimov, 21 Telman Dadaşov. Sumqayıt hücum qurmağa çalışır. Fəqan geri oynayır. İlkin özür əliyir, ötürməsini dedir. İndi yox, qayda pozumu, hakim oyunu devam etdir. Qapıya zərbə indirilir. Nurlan topu oyuna daxil edəcək. İlkin turun cədvəlinə Neftçi başçılıq edir. Aktivində 9 xalı var, Sumqayıtında 9 xalı var, amma vurulan toplara görə ikinci pilləni tutur. Vurulan topla demişkən, Sumqayıtın 4-cü tura qədər maraqlı statistikası var. Keçirdiyi bütün oyunları 2-1 hesablı qələbə ilə başa vurur. Fəqan qapıya zərbə indirir. Xəqan Şükürov bu topun qarşısını kəsir. Bütün oyunları 2-1 hesablı qələbə ilə başa vurub. Ona görə bu oyun nəticəsi çox maraqlıdır. Sumqayıt da indi top meydanı tərk etmişdi. Outdan Zirə topu oyuna daxil edir. İlk turda Zirə İskəndər Cavadovu 12-0 hesab ilə məğlub etdi. Həmin turda Sumqayıt Elxanə öz meydanında məğlubiyyətə uğradır. Zirəlilər hücuma da qapıya zərbə indirir. Rahil qapıcı İlkin bu topu tutmaqda çətinlik çəkmir. İlkin Fəqan. Fəqan yenidən topu qazanır. İlkin geriyə oynayır. Zirəlilər rəhəllə prezidenti təqdim edirlər. Yenidən İlkin Uğur və
Əhliman topu komandasını kazandırır, sağdan ilerleyir, ötürməsi Hüseyin Vəlizadə. Hüseyin yeniden Əhliman sağdan zirəllər hücum açmağa çalışır, çəriyə doğru ötürməyə başlıyor qapıya zərbə və hesab açılır. Hüseyin Vəlizadə qolun müəllifidir. Əhliman yaxşı ötürmə etdi və zirəllər vurduğu qolu bu cür qeyd edirlər. Təkrar bizə təqdim olunacaq. İzləyirik. Əhliman sağdan ötürmə edir, Hüseyin isə uzaq küncə başla dəqiq zərbə indirir. Sumqayıt mərkəzdən topu oyuna daxil edir. İkinci turda İskəndər Cavadovu bu dəfə Sumqayıt daha da çok qonağı oldu. 2-1 hesabla qələbə kazandı. Zira ikinci turda Turanı Tovuz'a 5-1 hesabıyla məğlub etdi. Uğradı. Üçüncü turda Sumqayıt Turanı 2-1 məğlub edir. Qeyd edim ki, həmin oyun Gol TV-də sizə təqdim olunmuşdu. Üçüncü turda Zira istirahat edir. İndi də Zira 6 xalla 4-cü pillədə qərarlaşıb bir oyun az keçirmək şərti ilə. Nurlan standart vəziyyətdən topu oyuna daxil edəcək. Nurlan Zeynallı içəriyə doğru ötürməkdir. Fəqan ötürmə və hesab bərabərləşir 1-1. Murad Caforov bu dəfə də Sumqayıtın vurulan qolun müəllifidir. Qeyd edim ki, Qol TV-nin iştirak etdiyi oyunlarda Murad Caforovun 3 qolu var. Təkrarı izləyirik. Heç 3 dəqiqə çəkmədi ki Sumqayıt futbolçuları hesabı bərabərləşdirdi. Əgər Sumqayıt bu oyunda 2-1 hesabla qələbə qazanırsa maraqlı statistika qeydə alınacaq. 4 oyunun hər birini 2-1 hesabla qələbə ilə başa vurub. Əhliman bir qədər jələtdikdən sonra ötürməkdir. Görək bu topa çatmaq mümkün olacaqmı? Və top oyundadır. Uğur Əhliman. Fərid uzun ötürməkdir və ötürmə keçdi. Rail qapıya zərbə, top qapının üstündən keçir. Rail Bəşirov. Murad Əhliman. Abdülhəsən istiqamətini ötürmə, Həsən aşılma zərbə. Zirəllər hücumdadır. Hüseyin ötürməsi, Rail qapıya zərbə indirir və Zirəllər yenidən hesabda önə keçirlər. Rail Bəşirov az öncə qapıya zərbə indirmişdi, zərbəsi dəqiq alınmadı. Bu dəfə isə topu qapıdan keçirir. Hüseyin Vəlizadə bu dəfə məhsullar ötürmə ilə yəttə qalır. 3 qolu o vurmuşdur, baxırıq. Sol ayağı ilə Rail qapıya dəqiq zərbə indirir. Murad mərkəzdən topu oyuna daxil edir. Nurlan geri oynuyor. Uğur. Artıq Sumqayıt 2-1 hesabla geridədir. İrəliyə uzun ötürmə bu dəfə keçmir. Az öncə Fəqan qapıya qüvvətli zərbə indirmişdi. Bu dəfə ötürmə ona çatmır. Əli Əhmədov Sumqayıtın fəal oyuncularından biridir. Hücumun cinahı dəyişir. Nurlan içəriyə doğru ötürmə. Murad qapıya zərbə indirir. Qapıcı Xəqan Şürov bu topun qarşısını kəsir. İləriyə ötürmə. Murad geriyə oynayır.
Sumqay bərabərlik qolunu axtarışlarını devam etdirir. Əli, Əli rəqibindən gözəl keçdi, Əli qapıya zərb indirdi, yox. Top qapıya daxil olmur. Küncdən zərbə, təhlükəli zərbə indirmiş, top yolu üstü zirə müdafiəçilərinə dəydi. Nurlan Zeynallı üçüncü zərbəsini yerinə yetirəcək. İlk hissənin də sonlarına yaxınlaşırıq. Əli ona yaxınlaşır. Ötürmək istəyir və Əliyə edilmiş ötürmə. Əli özür elədi. Əli içəriyə daxil qapıya. Zərbə Xəqan bu topun da qarşısına kəsir. Rail topu meydanda saxlayır. Və out. Üçüncüdən zərbə. Əhləman Süleymanzadə top oyuna daxil edir. İçəriyə bir başı qapıya zərbə vurdu İlkin. Topun qarşısını kəsir. Hücum devam edir. Əhləman mərkəz istiqamətində uzaqdan qapıya zərbə vurdu Qurban Cəlilov. Və hakimin əlavə etdiyi bir dəqiqədə artıq başa çatıb. Hər an komandalar fasiliyə göndərilə bilər və Mahmud Bağırzadə fitini səsləndirir. Təxminən 12-14 dəqiqəlik fasiliyə ayrılırıq. Bir daha vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşlər. Zirə Sumqayıt oyununun ikinci səsini sizlərə təqdim edirik. İlk hissədən sonra Zirəlilər 2-1 hesabı ilə öndə də Hüseyin Vəlizadə və Rahil Bəşirovun qolları ilə. Sumqayıtdan isə Murad Cabarov fərqlənib, görək ikinci hissədə bizi nələr gözləyəcək. Ümid edək ki, ilk hissədə olduğu kimi maraqlı oyunun şahidi olaraq altdan top meydana tərk edir. Murad Qurbanov top oyuna daxil edir. Zirəllər indi Əhlman uzaqdan qapıya zərb indirir, top qapı dirəndirək oyuna qayıdır. Emil Orail Əhlman bir məhsullar ötürməsi var. Əhliman ikinci qapıya zərbəsini bu dəfə də tin edərək meydana tərk edir. Təhlükəli zərbə izləyirik. İlkin qapıdan zərbə ilə top oyuna daxil edir. Emil Usubov soldan hücum qurmağa çalışır. Zirə ötürmə Maksim və Əhliman. Əhliman nəhayət istədiyi qolu vurur. İki cəhddir. Təhlükə almışdı. Üçüncüsündə isə top qapıdan keçir. Məhsullar ötürmənin müəllifi isə Maksim Manilovdur. Səhv etməzə bu futbolçu mən ilk dəfədir Zirənin heyətində görürəm. Ötən mövsüm bu ad soyada nəsə rast gəlməmişdim. Qolun təkrarını bir daha izləyirik. Ötürmə Maksim topu saxlayır. Əhliman və topu qapıdan keçirir. 3-1 hesab arasından fərq artıq 2 topa çatdı. Görək Sumqay bu fərqi aradan qaldıra biləcək mi? İrəliyə doğru ötürmə edilir. Və qapıcı Xəqan Şükürov irəli çıxaraq təhlükəni Sumqay indi qayda yox pozulmadı. Top Sumqayda qaldığına görə hakim devam işarəsi verir. Pünhan içəriyə daxil oldu. Ötürmə qapıya zərb olacaq mı? Yox, top ayağına ötürmə. Daha bir zərbə. Nurlanın zərbəsi idi. Və qayda Xəqan Şükürov qapıdan zərbə ilə top oyuna daxil edir. Top oyunda. Və burada sıra oyuncularından heç kim yox idi. Beləliklə Mahmud Bağırzadə final fitinə səsləndirir. Zirə öz meydanda Sumqayıtı 3-1 hesab ilə məğlub edir. Bizə ayrılmış vaxt burada başa çatır. Sağ olun, salamat qalan, gələn görüşlərə dək. Qardaş.